Ermənistanın, Rusiyanın, daha doğrusu Ruben Varyanyanın vətəndaşlıqdan çıxarması, Ermənistan vətəndaşlığı, ikili vətəndaşlar var idi, Ermənistan vətəndaşı olması, həm də belə bir ehtimal da ola bilər ki, artıq Paşinyanın yerinə bir siyasətçi olaraq hazırlanması prosesini sürətləndirmiş olur. Nəzərə alsaq ki, son vaxtlar, son dövrlər və xüsusən də son günlər rəsmi İrəvandan Rusiya əleyhinə açıqlamalar gəlir. Ələl xüsus bu açıqlama da BMT Təhlükəsizlik Şurasında Rusiyanın nümayəndəsinin verdiyi yanaşmadan sonra gündəmə gəldi. Və artıq Rusiya tərəfi görür ki, yavaş-yavaş, daha doğrusu sürətlə İrəvan üzünü qərbə çevirib və itirməmək üçün müəyyən bir cəhdlər edib və yaxud hazırlıqlara başlayıb deyə bilərik. Ermənistan tərəfi isə artıq öz ictimaiyyətinə təqdim etməyə çalışır ki, Rusiyadan bizə xeyir gəlməz. Bunu həm ictimaiyyətinə təqdim edir, həm də artıq müəyyən şəxslərin dili ilə çatdırır. Nə baş verir? Bəs yavaş-yavaş Ermənistanın Rusiyadan uzaqlaşması nə ilə nəticələnir ki, bu Paşinyan administrasiyasına nə üçün sərf edir? Sujetimiz var, izləyək. Daha sonra isə ölkə gündəminin digər əsas xəbərlərinin müzakirəsi ilə davam edəcəyik. Ermənistan Başnaziri Nikol Paşinyanın Rusiya sülh məramlıları ilə bağlı son açıqlaması Moskva ilə İrəvan arasındakı münasibətlərdəki gərginliyi pik həddə çatdırıb. Belə ki, yaranan gərginlik bir tərəfdən Paşinyan administrasiyası üçün risklər formalaşdırsa da, digər tərəfdən Paşinyan üçün mühüm fürsətlər yaradır. İrəvanda da yaxşı başa düşürlər ki, Rusiya Ermənistandakı iqtidardan heç də razı deyil və onu əvəz etməyə çalışır. Ona görə də Laçın yolundakı etirazları izləyən İrəvan yaranmış böhrandan qazanclar əldə etməyə çalışır. Yəni, Paşinyan indiki dönəmdə sülh məramlılara qarşı hərəkətə keçməklə təkcə Rusiyanın Ermənistandakı nüfuzunu zədələmir, həm də Kremlin onun hakimiyyəti üçün yaratmaq istəyəcəyi alternativ güc planını da hədəf halına gətirmiş olur. Ən maraqlı məqam isə Paşinyanın Rusiyaya qarşı fəaliyyətini təkcə rəsmi açıqlamalarla yox, total şəkildə aparmasıdır. Buna da ən böyük sübut Ermənistan liderinin məşhur açıqlamasından az öncə mediaya nəzarət edən nümayəndələrini toplayaraq onlara geniş anti-Rusiya təbliğatının aparılması ilə bağlı tapşırıqlar verməsi olub. Məhz bunun da nəticəsidir ki, Paşinyanın açıqlaması ilə eyni anda mətbuat da Rusiyanın üzərinə axını başladıb. Baş verənlər həm də Rusiyaya qarşı daima ehtiyatlı mövqe tutmağa çalışan Paşinyanın artıq öz hakimiyyətinə zəmanət alması ilə bağlı ehtimalları irəli sürməyə imkan verir. Bu da öz növbəsində Paşinyanın son bir ayda həm Birləşmiş Ştatların Cənubi Qafqaz üzrə nümayəndəsi Filip Riker, həm də Britaniyanın Mi-6 kəşfiyyat xidmətinin rəhbəri Richard Moore-la keçirdiyi görüşlərin nədən ibarət olduğunu təxmin etməyə şərait yaradır. Paşinyanın qarşısında duran əsas missiya Rusiyanı Cənubi Qafqaz regionundan çıxarmaq, bu ölkənin hərbi bazalarının bağlanmasına nail olmaqdır. Sonradan Qərb Ermənistana Qarabağ məsələsi üzrə də müəyyən tələblər irəli sürüb. Qarabağ tam olaraq Xankəndə də daxil olmaqla Bakının nəzarətinə veriləcək. Bir dənə də güllə atmadan. Paşinyan Qərbin dediklərinə heç nə edə bilməz istəsə belə. Bunu da demək vacib olardı ki, bugün İrəvan hakimiyyətinin üz döndərdiyi Rusiya olmasaydı, Ermənistan adlanan dövlət də olmazdı. Əgər bizim hazırda əlimizdə nəsə varsa, Kremlin sayəsindədir. Əslində, İrəvanın BMT Təhlükəsizlik Şurasına müraciətini də məhz Moskvaya qarşı aparılan oyunun tərkib hissəsi hesab etmək mümkündür. İrəvan məhz bu iclasın Ermənistana hansısa üstünlük verməyəcəyini və Kremlin Qarabağda mövcudluğunu saxlamaqdan ötürü bitərəf davranacağını çox yaxşı başa düşürdü. Bu həmlə ilə Paşinyan növbəti mərhələdə Moskvaya qarşı hücum üçün leqal əsaslar əldə etmək istəyirdi ki, buna nail oldu. Ermənistanın baş naziri təkcə Moskvanın artıq Ermənistanı müdafiə edən güc olmadığını nümayiş etdirmir, həm də Qarabağı məhz Moskvanın Bakıya təhvil verməsi ilə bağlı rəy formalaşdırmış olur. Təsadüfü deyil ki, iqtidarın nümayəndələrinin son dönəmlərdəki yaydıqları açıqlamaların əsas mahiyyətini məhz Rusiya bacarmırsa biz kimi tezisi təşkil edir. Görünən odur ki, Paşinyan hakimiyyətinin qorunması qarşılığında məhz belə həmlə etməklə, həm də Qarabağ prosesini dolayısı yolla İrəvan üçün qapatmağa çalışır. Bu isə öz növbəsində Rusiyanın Qafqazdan çıxarılması mənasına gəlir ki, o da Qərbin maraqlarına cavab verir. Əgər Ermənistan hakimiyyəti bu templə davam etsə, Ermənistan yeni geosiyasi konfliktlər ocağı olacaq. Bunun nəticələri çox ağır olacaq. Aydındır ki, geosiyasi hadisələr fonunda Minsk qrupunun həmsədirləri bir masaya əyləşə bilməzlər. Amma bu, Rusiyanın rolunu kölgəyə atılmalıdır. Rusiya və Ermənistanın fərqli baxışları göstərir ki, rəsmi İrəvan Rusiya ilə lazımi səviyyədə işləmir.
Bununla belə, Moskvada da İrəvanın oyununu yaxşı başa düşürlər və maksimal şəkildə bunu əngəlləməyə çalışırlar. Müxalifətin aktivliyini maksimal həddə çatdıran Moskva onun vasitəsilə mövcud iqtidar üzərində özünün təsir imkanlarını yenidən bərpa etməyə cəhd edir. Üstəlik, Paşinyanı xəyanətdə ittiham edən müxalifət onun addımlarının İrəvanı yenidən müharibəyə gətirib çıxaracağını təbliğ edir ki, bununla da sadə əhali arasında hakimiyyətin dayaqlarını zəiflətməyə çalışır. Məhz Rusiya olmadan Ermənistan mövcud olmayacaq tezisi də görünür, buna hədəflənib. Üstəlik, Kremldə Ermənistan əhalisinin böyük qisminin Rusiyadan edilən transferlərdən asıllığını yaxşı başa düşdükləri üçün təbliğatı da bu kəsim üzərində quraraq Paşinyanın öz oyununu effektiv icrasına maneə yaradırlar.